nefesin üzüme değmir ne vaxtı. Ellerin kapımı döymür ne vaxtı. İntizar kalmışıq, gör bir ne vaxtı. Yaman darıxmışam senin için ana. Düşmərəm bir özgə arzuya sensiz. Gecələr getmərəm yuxuya sensiz. Yiyəsiz bir evdə bu dünya sensiz. Yaman darıxmışım sənin üçün ana. Seni bu haftalar, aylar istiyor. Saçın tek ağaran, çaylar istiyor. Dünyanın özü de layla istiyor. Yaman darıxmışam senin için ana. Ömrüm bir qayıqdı, limanı sensen. Hayatın beşiği, ümmanı sensen. Gümansız könlümün, gümanı sensen. Yaman darıxmışım senin için ana. Yaman darıxmışım senin için ana. Ele yandım, el yığıldı üstüme. Həsrət, hicran, dert kızındı istime. Qansız kədər ayaq açıb üstümə. Yaralı könlümün loğmanı gəlsin. Ay elə çağırın anamı gəlsin. Viran olub yaralanmış qəlbimi görən varmı mənim kimi dərdimi? Arzuları çiçeği açıp derdimin, sağalmaz yaramın dermanı gelsin ay eller. Çağırın anamı gelsin. Güc almağa gözü düşüp könlüme, iz koymağa izi düşüp könlüme. Baş koymağa dizi düşüb könlümə. Məhəbbəti dərya ümmanı gəlsin. Ay illər, ay illər, çağırın anamı gəlsin. Analı günlərim şirin röyamı. Bu həsrətə bayis olan dünyamı, ayrılığı viran koyup dünyamı, şirin lay lay dolu o dünyam gelsin ay eller, ay eller, çağırın anamı gelsin. Azizim anasızlar, dert çekir anasızlar. Analılar ne biler, ne çekir anasızlar. Analılar ne biler, ne çekir anasızlar.
Hər vaxtınız xeyir olsun, hürmətli tamaşaçılarımız. Gününüz xeyirli, uğurlu, ruzili, bərəkətli olsun inşallah deyirik. Başlanmışıq, yenə gəlmişik evimizə. Hər gün sizə söz verirəm ki, sabahlar. Ümumiyyəcə, sabahlaşanda deyirəm ki, sabahlar eyni saatda, eyni vaxtda evlərinizdə qonaq olacaq. Bugün də gəldik, bugün də fərqli qonaqlarla deyəcəyik, güləcəyik, çalacaq, oxuyacaq. Lazım olarsa oynayacaq. Əsas odur ki, sizi darıxmağa qoymayacaq. Bax, ən əsası budur. Ekrana yaxın əyləşin, yaxın olun. 2 saat ərzində bizlə bərabər qalın, bizlə bərabər olun, bizi izləyin. Çünki sazı görürsünüz burada. Bugün sazlı, sözlü bir günümüz olacaq. Aram-sıram çox faydalı məsləhətlərimiz olacaq sizlərə, əziz tamaşaçılarımız. Və sizin də təbrikləriniz varsa, ümumiyyətcən, hansısa bir narahatçılığınız varsa, sağlığınızda, səhətinizdə, ümumiyyətcən, yazın mənə. Bilirsiniz ki, mənim xoşum gəlir izləyicilərimizlə canlı efirdə söhbətləşməkdən, onların yazılarını oxumaqdan çox zövq alıram. Əlbəttə ki, bugünkü qonaqlardan siz də zövq alacaqsınız, mən də zövq alacağım. Çoxdan da görüşmürəm onlarla. Birini tapa bilmirdim. Qızı ailə qurandan sonra tapmaq olmur onu. Nənə olandan sonra yoxdur, qeyb olubdu. Axırı ki, bugün gəldi evimin qonağı oldu. Saz da görəndə keyfim açılır. Çünki mən saza bağlı bir aparcıyam. Sazı çox sevirəm. O səbəbdən də saz söz sevərlər bilin ki, birazdan sonra bizlə bərabər kimlər olacaq? Aşıq Famili Göyçəli gəlir, gözəl ifaları ilə gəlir və şairə elə sazdı, sözdü, duzdu, məzəli Cığatel İsa qızı da bizim evimizin qonağı olacaq faydalı məsləhətləri ilə. Təbib, Loğman, Seyfəddin Əsəd də bugün bizim evdəkilərlə bərabərdir. Bilirsiniz ki, ikinci günlər olanda Seyfəddin doktor da mənlə bərabər olur. Telefon nömrəmizi görürsünüz, hörmətli tamaşaçılarımız. Aşağıdakı, bax, bu gördüyünüz nömrələrlə mənimlə əlaqə saxlayın, yazın. İnstagramda, TikTokda Samir Bayramlı DTV bizim səhifəmizdir. O səhifədən də təbii ki, takiblərinizi atın, oradan izləmək istəyənlər məni izləsinlər, dostluqlarınızı göndərin. Belə, təşəkkürüm var, qeymimə görə təşəkkürüm olacaq Nizamiro Butik, Bakı şəhəri Atatürk Prospekti, illərdə artıq oradan geyinirəm. Saçıma görə trendə təşəkkür edəcəm, trend studiyada çalışan Anar bəyə, əli qolu var olsun. Onların da telefon nömrələrini kəmran imkan daxilində təqdim elə. Çünki həm geyimimiz, həm də saçımız bilirsən ki, bizim ən belə yaralı deməyim, elə həssas nöqtəmizdir. Çünki hər gün onlara işim düşür. Hal-hazırda bizi izləyirsiniz. Baş sponsorumuz Milano VIP Hospital, sponsorlarımız Agromal, Patron Günəbaxan Tumları və əlbəttə ki, xüsusi sponsorumuz Saf Boyalarım. Bizimlə bərabərdir. Belə, dəvət edək yavaş-yavaş qonaqlarımı gəlib əyləşsinlər. Başlayaq kimdən? Cavan nənədən. Cavan nənədən başlayaq. Ay nənə, gəl ay nənə, əlimi salım boynuna. Gəl ay nənə. Nə dərsən? Necəsən? Sağ olun, Cığatel xanım. Siz necəsiniz? Mən də belə başımı qatıb nəvələr. Yox, maşallah, yaxşısan. Eləmi? Hə, valla. Dünün xəbərim olmayıb. Eşdim dünən də gəlmişsən Dünya TV-yə. Buraya biraz hələ, ümumiyyətlə, verilişlərə çox gedə bilmirəm hələ. Sənə də söz verdim, çoxdan da gəlmirdim. Samir küsəcək bir gün gedim, bir gün gedim. Ona qədər də Xuraman da zəng elədi. Demişdim, hələ vaxtım yoxdur. Dedim, indi sabah məni görəcək, deyəcək ki, nə əcəb, sən ora gəlibsən, mənə gəlməyibsən. Ona görə dedim, məşrədən neyinim? Biz neçə gündür də danışmışıq. Necəsən, işlərin necə gedir, Cığatel xanım? Şükür, əlhəmdülillə, hələ varam. Allah deyib durmuşam. Hər halimə şükür eləyirəm, şükür, əlhəmdülillə. Şükür, əlhəmdülillə. Leyla bacımız necədir? Yaxşıdır, başı qarışıqdır.
Bebişlən, hə, Leyla uşaqla, ondan sonra oğlumun da bir oğlu olub, uşağı olub, nəvələr. Bir sözləndə, ev eləmsən uşaq bağçası. Hə, uşaq bağçasıdır, maşallah, maşallah. Maşallah olsun. Cığaldı xanım, üçün sənətdən ayrıldı Leyla, yoxsa haçansa... Yo, ayrılmıyor. Bu yaxınlarda hələ çıxdı o gün ATV-də. Zaurla günaydına bir səhərə çıxdı. Çıxdı. Uşaqla, onun uşaq da elə bil... Yoldaşı da çıxmışdı. Yox, o da indi elə qız elə buradaydı, buradan çıxdı. Allahdan bəndədən o iki saatı da uşaq necə sakit durdu, əlimiz ürəyimizin üstündə idi. Bu qışqırsa neyəcək? Aha. Belə yoldaşı işlə deməyir, efirəzə də çıxmaq. Yoldaşı da indi efirdən görüb, bəyənib da onu. Bəyənib, hə, heç nə. İşlərimiz yaxşı gedir, Cəhətə xanım. Həmd olsun. Valla, indi işləyəndə hələ, nə biləm, indi təzə pandemiyadan çıxmışıq. Təzə dünyamız düzəlmək istəyir, təzə müharibədən çıxmışıq. Şükür, əlhəmdülillah, bugünkü günlərimizə. Toyların ağzı gözü təzə açılıb, xınayaxtıların ağzı gözü təzə açılıb. Bəlkə bundan belə yaxşı olar, yaxşı deyildi, yalan nə deyim? Yaxşı deyildi. Onun əsas odur ki, yaxşı olan bilirsiniz nədir? Ayaq üstəsiz. Sağ salamatsız, ondan sonra yenə deyirsiniz, gülürsünüz, danışırsınız, nə bilim, bax, bizdən bir aradasan. O günləri sən efirlərin birində izlədim, kitabı ələhvələ elədim, deyirlər bəxtimi görənlər olub. Deyirlər bəxtimi görənlər olub. Bugün deyərsən onu canlı-canlı. Gəl əyləş. Ürəyin ardı, nə bilim, sən də üzbə-üz əyləşək. Qoy, oradan oturum, mənim o. Hə, yaxşı. Mikrofonu deysən, görsənməsin. Heç bir problem yoxdur. Deməli, kim gəlir bura? Sazlı, sözlü bir qız gəlir. Sazlı, sözlü bir qız gəlir. Qız da nə qız? Qız da nə qız? Münasibətin necədir bu qızla? Çox gözəl. O ki, o qədər istidadı var, o qədər gözəl səsi. O qədər ki, gözəl muğam oxuyur, o qədər gözəl istidadı var, saz çarmağı, hamısı bir-birin üstünə yemi, kecimi, hamısı gözəldir. Hamısı gözəldir? Valla, mənim də qonşumdur, çox yaxşı qızdır. Neçə vaxt bir yerdə qonşuluq edirsiniz? Valla, desəm güləcəksiniz, mən bir yanvarda köçmüşəm qonşu oraya, yanvarda. Yanvarın elə düz birində. Təzə köçmüşsən? Təzə köçmüşük. Bircə dəfə getmişəm oraya. Getmişsən də yenə? Bir dəfə, yoxsa ondan qabaqım getmişdim, ay family. İki dəfə, hə? İki dəfə qalmam. İki dəfə görmüşəm, vaxtım yoxdur, o qədər oraya qaçırım. Hər hamı məndən küsür, ay family, sənə qorba. Qohum küsür, qonşu küsür. Nə bilim, dost tanış hamı küsür, hamı elə bilir ki, mən hamıya vaxt ayıra bilirəm, bircə bunlardan başqa. Axırı deyirəm ki, nə yaxşı ki, evdə nəvənin adı Cığatildir. Hərdən ona, ay Cığatil, ay Cığatil deyəndə yadıma düşür, bəy, mənim də adım Cığatildir, adım yadımdan çıxır. Familə də buradadır, Göyçəli balası, aşıq Familə. Gəl Familə. Hər vaxtın xeyir olsun. Necəsən, nə var, nə yox? Familə xanımdan, bəyəxtandan söhbətləşirik. Əyləş. Deyənimə. Buyur, orada əyləşsin, çünki o tez-tez duracaq, saz ifa edəcək, ona görə onun yeri orada yaxşıdır. Xanım, xanım, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Yaxşı olasınız, işləriniz necə gedir? Yaxşı olasınız. Tamaşaçılarımızla bir salamlaşın, bir hal-əhval tutun. Salamlayıram, bir qarşısında əyləşən tamaşaçılarımızı və Cığatil xanımı, doktorumuz. Gələcək. Doktoru. Oradan da bugün gözəl bir gün olur. Mən Cığatil xanımı gördüm, maksimini. Valla, mən də Cığatil xanımla qonşu olsam da, ama... Görə bilmirəm. Görə bilmirəm, yəni. Heç olmasa... Bundan belə söz verəm. Sən özün bil, bizə gəlsən, başın rol olacaq sağlarının əlindən. Allah həmşə elə... Oğlun necə var, Amil xanım? Amil balamız. Böyüyü bə. Böyüyüb, yavaş-yavaş. Neçə dəfə elindir? 7-ci sınıfda oxur. Elə də yaraşıqlı uşaqdır. Elə də yaraşıqlı oğlandı. Valla, qızlar öləcək olan ötəri. Allah bütün balaları xoşbəxt eləsin, inşallah. Bir ana kimi təbii ki, onun xoşbəxt olmağını mən də bir ana kimi hər zaman gözləyirəm ki, yəni mən də evladım, bütün balalar xoşbəxt olsun inşallah, mən də balam üçün də. Amin, amin. Hə, Novruz bayramından sonra mən bu kişini görməmişəm. Mənə Novruz payı gətirib. Novruz payıdır o. Neynədin onu? Əli dolu gəlir də bu gələndə, Aydın Qadir xanım. Deyəcəm, onun əlindəkilər nədir? Valla, onun canı yanmasın. Elə şeylərlə gəlir, bura hamıya lazımdır. Ölkəmizdə bir dənə təbib var da. Həkimlərimiz çoxdur, amma təbib, loğman.
İbn Sina'dan tutmuş bugünə qədər bilirsiniz ki, bu dəqiqə bütün dünya təbii müalicələrlə müalicəyə üstünlük verir. Dava dərmanından, o kimyadan qıraq dayanmaq istəyirlər. Allah köməyə olsun, Allah razı olsun. İndi mən o İbn Sina şiirini münasib vaxtda deyəcəm. Deyərsən. İbn Sina demədə İbn Seyfəddindir. Valla, çünki bizim elə belə artıq bu cürə. Bu cürə doktor, hər gəlin. İhtiyacımız var. Hoş gəlmişsiniz, səfa gətirmişsiniz, ay doktor. Hoş gördük. Hoş gördük, hoş gördük, gözəl şairəmiz. Hoş gördük, hoş gördük, gözəl aşığımız, müəllimiz. Necəsiniz doktor? Sağ olun, var olun Samir Bey. Yaxşısınız. Allah razı olsun, siz yaxşı olasınız. Allah da sizdən razı olsun. Onların yanıma qoy. Şey deyim, mürəbbə də gətirir. Mürəbbə döy. Kirasını sağ olsun. Bu nədirsə bu yaxşı şeydir. Gör kimi, gör kimi arxayını salır. Bu yaxşı. Deyəcəm sənə hələ, yaxşı şey sonra baxarsan. Qoy deyim nədir sonra da. Siz cavansız, sizə lazımdır, qoy bunlara lazımdır. Yox, sənə bundan lazımdır. Elə mi? Bundan. Deyəcəm nədir bu? Aha. Doktor necəsiniz, nə var, nə yox? Sağ olun, ay Samir bəy. Necə olaram, maşallah. Azərbaycanın qaymaqlarını bura yığmışsınız və sevimli şairəmiz Cığatel xanım görməyə çox şad oldum. Çox sağ olun. Cığatel xanım mən olmayan bir yerdə haqqımda bir müəyyən sözlərdə, xoş sözlər, şeir formasında, söz formasında. Bir dördüm zəng edirlər ki, doktor Cığatel xanım filan kanalın filan efirində sizin haqqınızda bu xoş deyim. Valla Cığatev xanım Allah o qədər böyürək verib ki, harada olsa xoş sözlər çıxacaq Cığatev xanımdan. Familə xanım da hər zaman sazımızın keşiyindədir, sözümüzün keşiyindədir. Çox şadam ki, bu gün bir yerdəyik, o gözəl səsi, sazı eşidəcəyik. Eyni zamanda təbii ki, mən də darıxmışdım izləyicilərimizdən ayrı. Hər birini salamlayıram. Gününüz xoş olsun deyirəm, ruzunuz bol olsun, canınız sağ olsun deyirəm. Və dəyəri Ramiz müəllim başda olmaqla Dünya TV-nin bütün kollektivini yenə salamlayıram və bütün artıq hər yerdə Dünya TV-ni görürlər, sevirlər. Çünki artıq Dünya TV-yə əl çatması əvvələ bir çətinliklər var idi. İndi bütün kanal hamısı qaldırılıb və orbitdən yerə qədər hər yerdə Dünya TV-ni görürlər, sevirlər. Mən də çox sevinirəm ki, mənim dostum, canım Azərbaycanın bir nömrəli aparısı mənim başımdan. Gözəl bədii qiraət ustası, gözəl toylar kralı, ən əsası da ki, mənim bacım oğlu Sami Səminin proqramında olanda necə olaram, demək çox yaxşı. Necəsiniz, hər şey yaxşıdır. Dedim, daha sualın cavabını da yaxşı olsun. Deməli, doktor nə ilə gəlib bugün verilişimizə, Cığatel xanım? Bu nədir? Bunun içində, Müşik, bunu bir yaxından çək, Cığatel xanım bilsin, Familə xanım da bilsin nədir bu. Bu məcundur, Familə xanım. Doktorun xüsusi resepti ilə hazırlanmış başqa ölkələrin birində. Bu məcundur. Bunun içində nə var? Bunun içində mumiya var. Bunun içində arı məhsulları var, çiçək tozu var, ondan sonra arı südü var. Tərkibində qoz, fındıq, badam, püstə, yağları var. Bunun tərkibində avokado yağı var. Qara kişmişin əzməsi var içində. İçində day bunun olmayan bir şey yoxdur. Bu neyinir? Bu küncüt yağı var içində. Deməli, Cığatel xanım, bu insanın qara ciyərini təmizləyir. İmmuniteti gücləndirir, qoymur ki, xəstələnəsən. Bədənin müqaviməti olur. Ən əsası insanda cinsi həvəs yaradır. Sonsuzluğu aradan qaldırır. Cinsi fəallığı artırır. Yəni, bax, bu da var. Sonsuzluq problemini məhz bu məcunla aradan qaldırmaq istəyənlər bu məcunla 15 gündə bir dəfə bir çay qaşığı yatmamışdan qabaq dillərinin üstünə qoyurlar və onunla da işə hazırdır. Qara ciyər üçün. Başqa şey üçün istəmir, ancaq qara ciyər üçün. Qara ciyər üçün. Qara ciyər üçün. Sən qara ciyər deyib istifadə edərsən. Sonra burada nə var? Acıq atır tamam. Bu da... Bu deyən üz kremidir. Yox, bu deməli kimin üzünə olar? Yetkinlik yaşı çatmış qızlarda, oğlanlarda üzdə sızanaq, çivzə, ləkələr,
Sonra dərdəki bütün ləkələri açır. Məsələn, sən də istifadə edə bilərsən. İçində bilmirəm nə var. Bunun bankasına aşıq oldum. Bankası. Onun içindəki də sənin lazımdır. Eləmi. Dəhşət bir şeydir. Gözəlsən. İndi necə əldə eləmək olar? Onu necə əldə etmək olar? Onu əldə eləyən kişi deyə oturub burada. Telefonunu görürsünüz, hörmətli tamaşaçılarımız. Aşağıdakı telefonlarla əlaqə saxlayın. Yəni, bax, bu kişi yeni mallar gəlibdir. Neçə gün deyirəm, o gül suyuna hər gün sanusiyyə otağına gələndə yadım açır, sonra yadımdan çıxır. Dayı, kişidə nələr var, nələr? Təbii arıqlamaq istəyənlər, yiyə-yiyə. Yiyək, ağzınız işləyə-işləyə. Arıqlamaq istəyirsinizsə, gündə istəyirsiniz, bir quzunuca yiyin. Kökərməyəcəksiniz. Çünki dərmanı Seyfəddin Əsəddədir. Təbii, deməli, çəkidən, artıq çəkidən azad olmaq istəyənlər müraciət edə bilərlər. Çıxatı xanım, deyə sən yiyən xanımsan, iştahlı xanımsan. Ya, işləyən idim, ay Samir. Tapanda dinə yiyirəm. Yaxşı yemək. Yox, mən ümumiyyətlə iştahlı xanım olmuşam. Özü də mən üçün fərqi yoxdur ki, bu budur, bu budur. Elə iştahla yiyirəm, acı olmayanda iştaha gəlir. Mən yaxşı iştahla yiyirəm. Aha. Son vaxtlar biraz iştaham getdi. Günə görə bilmirəm baba. Bilmirəm, mənə qoy doğru. Koronavirusdan sonra olub ey o. Vallah, nədən? Bax, ətin dadı mənə pis gəlir, toyuğun dadı mənə pis gəlir. Ondan da hətta qorxdum da, qorxdum da. Fikirləşdim ki, rahat olsun. O pis xəstəlikdə mənim yadımdadır, bizim rəhmətlik xəstə olanda ki, deyirlər, nə bilim, o İraq olsun, o cür xəstəliklərin adına ətin neysi pis gəlir. Amma sonra baxdım, gördüm, elə gələ-gələ də elə ölməmişəm, elə durmuşam. Yox, Cığatel xanım, Allahın bir qoyduğu qayda var da, limit var. İnsan var, ona deyir, ömrün boyu 10 ton ət yiyəcəksin. Yəni, insan var 1 ton, insan var 100 kiloqram. Sizə qoyulan limit bitib, hər gün toyda, toyda, hə, maşallah. Mən elə toyda çox vaxtı şirin çay yiyib gəlirəm. Yox, limitiniz, ət limitiniz bitib. Eləmi. Non üçbükləri, xaşiləri. Doktor 25 ildir qırmızı əti, 28 ildir. Sən Allah. Bəs nə? Bax, bu dəqiqə qabağına gəti tök, qoyunu, malı doğra, kebab elə yemir ki. Ay Allah, inanırsınız, doktor, o mənim ağlıma gəldi. Mən biraz hər şeyi qurban olduğumla bağlayıram. Öz-özümə evdə deyirəm o uşaqlara, uşaqlar. Bəlkə bunu mənə Allah bir yol göstərir, bəlkə bir işarə verir, bəlkə ət yeməyəm. İnanırsınız, dedin, elə üst-üstə düşdü. 28 ildə doktor yemir. Bax, kebabıza sifariş verir, qalır süfrədə. Əl uzadır, iyisindən zəhləsi gedir, yemir. Mən də bir şey deyim sənə ki, mən də o qədər ət yiyən deyiləm. Hə, valla, mən yəni ət həm meyilli deyiləm. Amma məncə yiyəsən, hə, ümumiyyətlə insan dadmalıdır da. Yox, demirəm, bir daha belə bir dəfəliyəm. Mən bilirsən bir dənə yiyəm. Ət olmasa da, olduğu olmadığı mənim üçün fərqi yoxdur. Ət olmasa elə bilirəm. Var, Samir, mən ətlərdən nə yiyirəm, bilirsən, çox istəyirəm. O da indi, artıq bilmirəm, o da qorxuram ki, o da dadı pis gələr, bir iki də pis gələr. Bu boyda kənd çoxlası. Bicə belə, o da fərə. Maşallah, iştahım pisdir, çox pisdir. O da fərə. Rayonlara gidəndə kəndə kəsi yer olmuyor. Mən dünən göndəriblər Gəncədən yaşayan kəndə kəndə, yağlı yağlı. Samir, nə ərəndə, hay düşür kəndə bizim elə vada qonaqpərvədə. O deyir, quzu saxlamışam, kəsirəm, bu deyir, nə bilim, nə saxlamışam, kəsirəm, deyirəm, deyir, yaxşı, durun, durun. Mən qonaqlamaq istəyirsiniz, baraca bir də fərə çoxba, fərə çoxba. Bir də kürün bağlığından. Bir də kürün bağlı. Üçtahınız pis deyil, valla siz bilirsiniz nə yemək lazımdır. Elə şeylər deyirsiniz ki... Hə, yoxsa bu kamabdır, bu şeydir, bu ətdir filandır. Bir də çox sevən adamdır öyrəm. Biz familəgildə olduq, keçən il idi də deyəsən, gəşə içalat qovurmuşdun. Amma effektini bir var, 8 kilo arıqlamışam öz-özünəcə, heç nə eləməmişam. Eləcə ət ürəyim istəmir, arıqlamışam. Bir də bu uşaqlar nazadan narahatçılıq, yuxsuzluq. 8 kilo arıqlamışsan? Hə, indi deyirlər ki, sən nə qarıbsan belə? Deyirəm, heç nə, gəlin, bir ikicə gün biz də bu uşaqları yanında qalıq. Gözəl. Dərmanıdır. İdmandır da. Nə gözəl, doktor, bugün deməli biz danışacaq hörmətli tamaşaçılarımız. Migreni olanlar, zobu olanlar, oynağında ağrılar olanlar, baş ağrıları, təngənəfəslik, nə bilim, o deyirlər, boğuluram, nəfəs ala bilmirəm, ürəyim az qala ağzından çıxsa. Bax, çox deyirlər bu koronavirusdan sonra. Biz bunların müalicəsindən, təbii üsullarla müalicəsindən danışacaq.
qan azlığını necə artırmaq lazımdır? Bax, onlardan danışacaq. Aram-sıram söhbət eləyəcək. Duzlu məzəli söhbət eləyəcək. Amma istəyirəm indi. Familə xanımdan bir gözəl ifamız olsun. Dur, sazı götür Familə. Səndən bir ifa təqdim edək. Ardınca Kəmran, reklam blokumuza ayrılaq. Daha sonra isə qaldığımız şəkildə davam edəcək. Siz kanalı dəyişməyin. Çıqatır bizə bir şeir deyəcək. Deyirlər, bəxtimi görənlər olub.
Davam edirik əziz tamaşaçılarımız, reklamlarımız bitti. Cığatil xanımın, Seyfəddin doktorun, familənin sözü, söhbəti bitmir. Qeyvət edirlər orada. Bilmirəm kimin qeyvətini qırırlar. Deyirlər telli borçalı koronavirus tutub, düzdür. İşitməmişsiniz? Yox, məndə yox. Hə, lap belə ağır vəziyyətdədir. Vallahi hamı tutsa da onu tutmuş o. Yox, yox, tutubdur. Nəfəsi çıxmır, nəfəsi. İnanmıram. Telli yaxşı yemək yeri tutmaz düz deyir. Mən inanmıram. Yox, həqiqətən doktor. Vallahi mən inanmıram da indi zorla. İnanmırsan, indi inan da. Yəni çox pis vəziyyətdədir Telli xanım. Allah şəfa versin. Ölüb eləməzsən. Düz 200 il yaşayacaq Telli xanım. Dəqiq. Daha onu gör kim deyirdi ha? Dəli. 200 il qarğa yaşayır. Qarğa zaddır. 300 il yaşayır qarğa. Qarğa 300 il. Telli rekord vuracaq. Telli xanım rekord vuracaq, amma doğrudan çox ağır xəstədir. Əməlli başlı yataqdadır. Ay, yox, səndə. Valla. Doğrudan. Hə, Cığatil xanım. Nəfəsi çıxmır, səsi çıxmır adamın. Bəlkə söyüxlüyü bilibdir. Yəqin də, nə bilim. Onsa indi gəzir axıb. Mən bugünlər boğazım biraz belə qovuşan kimi oldu, belə qıcıqlandı. Çay götür sənə çayında. Çox sağ olun. Familəndir. Baxalı çayda bunlar. Sən Allah. Nəzərə alın. Nəzərə aldıq. Nəzərə aldıq. Nəzərə aldıq. Bunlar baxalı çayda. Mənimki buradadır. Çox sağ ol, Aysan. Sağ olun. Buna baxın, mikrofonunuz adlı uşaq. Vay. Bənə? Baxım hələ. Hər şəyə də baxmalısın. Hə, mən hər şəyə. Bəs o hər şəyə baxmasam... Çıxatil olmaram ki, sənə şokolad verim. Sənə qozlu şokolad verirəm. Yox. Niyə? Onsuz o qədər şirniyyətlərdən yemişim. Mən elə qənddən içirəm. Dədə baba. Elə valla mən də qənddən içirəm. Mən özüm elə prostoy qızım, prostoy konfetlə də çay içirəm. Sadəcə, noğulla zadan yaxşı, amma bu yaşın şəqalatdır. Bunu yesən peşman olmazsan. Eləcə qozdur, iki dənə. Valla. Deməli, iki dənə də bir dənə qozdur, orasın burası, üstündə şəqalatlar. Belə bir şəqalatlar. Doktor, bu miqrin xəstəliyi yaman yayılıbdır son günlər. Elə bir cəmanat, nədə onun adı, bu koronavirusdan sonra daha da fərqində olublar ki, onlarda miqrin var imiş. Bax, bu barədə istəyirəm danışasınız. Əlamətləri necədir miqrən xəstəliyinin? Sami bəy, çox sağ ol. Doğrudan da əlaqəsi var. Əlaqəsi nədir? Miqrən xəstəliyinin açması odur ki, insanlarda həmin anda ağrı tutan zaman damarlarda sıxılma olur və beyin toxumasına gedən oksigeni miqdara azalır. Koronavirusda isə biz bilirik ki, ağrıcəl toxumalarını zədəliyir. Və orqanizmə daxil olan oksigeni miqdara azalır. Bu baxımdan da təbii ki, miqren xəstəli olan adamlarda baş ağrılı tutmalarının həmi tezliyi artır, həmi şiddəti artır. Və təbii ki, miqren xəstəliyi həmi deyirik ki, 50-60% genetik atadan, anadan verilir evladına, qalan hallarda kök məlum deyil. Və miqren xəstəliyi zamanı ağrılar əksərən normalda boyundan tutur, bir tərəfli, qalxır yuxarıya, gözünə vurur. Az qalır, deyir, gözüm çıxsın. Və o ağrı şiddətli olanda ürək bulanma, hətta lap şiddətli olanda qusmaya qədər gətirib çıxara bilir. Sən o təzikmən ələqəsi olmur da? Yox, yox, təzikə dəxli yox. Və bəzən görürsən ki, boyundan tutmur, gicgahdan, arada gicgahdan tutur, vurur gözə. Hər yaşda tuta bilər. Hər yaşda ola bilər. 3-2 yaşında uşaqda da ola bilər. Burdan. Alında da ola bilər. Və bundan başqa da bu insanlar kəskin işığa baxa bilmirlər. Güclü səs çox pis təsir eləyir. Əsəblər yuxusuzluq çox pis təsir eləyir. Və təbii ki, eyni zamanda xanımlarda ən çox görürsə, menstrual sikl qabağı və yaxud da sonrasında bu ağrılar tutur. Və bununla da bir mənalı şəkildə deyirsən ki, sizdə miqren. Migreni nə MRT göstərmir, nə kompüter tomografiya göstərmir, nə analizlər göstərmir. Migrenin diagnozunu iki dənə sual verirsən və xəstəyə qoyursan ki, sizdə bir mənalı şəkildə miqrendir.
Məsələn nədir sual? Sual verirsən, indi sizə danışdığım eyni qaydı təkrar eləməliyəm də. Bu ağrılar tuturmu belə bu şəkildə vururmu, gözünə vurur? Demigrin xəstəsi cığat edir. Cığat edirsən də hansı əlamətlərdən gəlir? Desinə ən yaxşısı elədir. Yenə bu saydıqca baxmırsan, murdan da saydıqca deyirəm, vah, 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 oy aman, oy aman, oy aman. O dediğin hamısı nədən əmələ gəlir yanımıza? Dedim də 50% genetikdir, ya atadan, ya anadan, ya qohumdan, yəni baba nənədən, əmidən, dayıdan, ya da ki, bilinmir. Elimdə bilinmir ki, bu heç nə yox idi, birdən-birə gəldi, 23 yaşında, 18 yaşında, birdən-birə baş ağrısı gəldi və heç kimdə də yox. Ona görə də elə olur. Ürək olmalı olur, çıxatı. Əşi, öləcək olam, nəfəsim kəsir, vəsiyyət edirəm. Buyur. Bax, bu bərəkət, bax, ölürəm, nə danışırsan. Leyla hərdən mənim şeydir, parodi edir o vəziyyətimi. Ay, hədən rəhmətik Cəmala deyirdim, Cəmal filan filan, ləzət filan. Həftədə biri o vəsiyyət edirdim. Gəlir daha uşaqlar, gəlin, mamanız yenə bir balaca qızılların yerini dedi. Qızıl var, yalandan, mən vəsiyyət edirəm, lağa qoyub gülürlər. Özə doktor, elə bil. Söyüq dəydi, getdin. Hə, söyüq, başını yudur, söyüq. Nervləndin, getdin. Gəl. Yuxsuz qaldın, getdin. Demə, o qədər həssaslıq. İhtiyatla. Doktor, bu elə bir həssaslıq, bax, çox xəstəliyidir məncə. Ölə dediyiniz olandan sonra həssaslıq ya əsəbə, ya işığa, ya küyə, ya yuxsuzluğa, ya bayaq dediyim ki, menstrual siklə, hər şey dəxil ola bilən bir şey. Başını yudu, acı külək vurdu. Hə, baş yudu, hazırdır, getdi. Ağrı hazırdır. Və ona görə Allaha and olsun, mənim de işim elədir ki, gərək hər gün efir, hər saatdan bir, hər dəqiqədən bir. Axırda nə edirəm, indi qoy deyirəm, beləcə qalsın. Başını yudun, getdi, külək dəydi, pis o. Gərək axşamdan yuyasın da, evlə olunma. Hə, gərək axşamdan yuyasın, onu da istiyi yanında qoyasın. Çox müsibət bir şeydir. Doktor. Malicəsi var amma bu. Bir də görürsən, necə olur? Samir, Allah heç kimi göstərməsin. Bax, doktor deyir, ürək bulanması, hətta gətirir, bu qaytarmayanlar çıxadır. Doktor, hərdən adım elə gəlir ki, ürək buradan qopur, nəfəsi buradan, elə bir müsibət ağrısı var olur. Vay, vay, vay. Bəs nə? Bəs deyirlər, onun malicəsi yoxdur. Yox, doktorda var. Dünyada malicəsi yoxdur. İynə dərmanla malicəsi dünyada yoxdur. Amma bu xəstəliyin malicəsi Seyfəddin Əsəddin. Doktor, necə malicə edirsiniz? Dediyim kimi, onun dünyada iynə dərmanla malicəsi yoxdur. Onu yalnız, yalnız, yalnız. Ona görə həm də xəstələr namsız olur. İtkilərlə, arayla. O qədər həkimə gedirlər. Və nervatoloq deyir, ay qardaşım, ay bacım, bunun malicəsi yoxdur. Bir ağrı kəsi yazır və bundan da qutarır. Bizdə isə onu arı, zəli, sonra bitkilər, qurbağa da baxır, növlərinə baxır. Elə halda bəli, qurbağa ilə və yaxud da ki, mumya, təbii bitkilər, məlhəmlərlə və onun hesabına da, dediyin kimi elə, onun hesabına da dünyanı dəvət edirlər, gəzirir, gedir, məlumat verir, heç kim inanmır. Seyfəddin Əsəd, bu migren xəstəliyi ilə bağlı, indi pandemiya düşdü, biraz ayağı kəsildi bu təyyarələrdən. Dünyanı gəzirdi. Fransada, İtaliyada, Hindistanda, Türkiyədə, Samir, İranda, sənə qurban olum. Bax, doktor bək təsdiqləyər mənim dediyimi. Bir də gördüm, bir xışma dərman içdin. Gözünü öldürdün, içdi qoydun. Bir həftə özü üçün keftə deyir orada. Bir də gördün ki, Allah, ağrı kəsdi, çıxdı, getdi. Gəl. Elə müsibət azardı bu. Adam var, ildə bir dəfə tutur. Adam var, ayda bir dəfə tutur. Adam var, həftədə bir dəfə tutur. Adam var, gündə bir dəfə tutur. Adam var, günlərlə davam edir ağrı. Nəvələr başını qadanla tutur. Sən tutmana bax, tuturdun bir ay işimizi. Mənim tutmam tutanda bir həftə. Doktor, növ-növdə özdə qurban sizə. Gəl. Uşaqlara deyirin, deyirin, vay, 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 pisindən tutub. Həftəlik 10 günlük tutub. Eləsi var, deyirəm ki, yox, bu 3 günlükdür. Uşu bilirəm. Bu ay. Artıq bilirəm, ey, uşu da. Neçə ildir bu belə? Neçə ildir, sonra səndə? Vallahi deyəsən, anadan olandandır, gözüm açandan, özüm istəyir. Deməli, səndə laf hissidir də, laf belə uşaqlıqdandır. Hürmətli tanışa... Anadan olanlarını zarafatla deyirəm. Ailə qurandan sonra. Elə də ki, bax, bir... Başlı da bir... 18-19 ildir. Çox, 25-30 ildir, bax belə. Hürmətli tamaşaçılarımız, belə bir probleminiz varsa, migren xəstəsisinizsə, bizim bilin ki, Seyfəddin Əsəd tam təbii üsullarla müalicə edir. Dava dərmansız müalicə edir bunu. Əlaqə saxlamaq istəyənlər aşağıdakı telefondan əlaqə saxlasınlar. Belə də ki, Seyfəddin Əsəd uzaqda deyil. Bakıda 3-cü mikrorayon dairəsindən üzü Şamaxinkaya gedəndə yolun sol tərəfində Premium klinikası, orada birinci mərtəbədə təbii üsullarla müalicə şöbəsinə rəhbərliyə edir. Familia, sazı bir dıngıldat, çıqatil, bir şehir desin, ardınca sponsorlarımız haqqında məlumat verəcəm.
Deyirlər, bəxtimi görənlər olub, doktor. Gəl. Bu şeiri bu yaxın günlərdə yazdıracağım. De gəlsin, Fatih. Kulağıma təzə xəbər çatmış. Deyirlər, bəxtimi görənlər. Kurban olun, ürkütmüyüm, amandır. Deyirlər, bəxtimi görənlər. İstəyiblər, gətirə bilməyiblər. Sahibinə yetirə bilməyiblər. Qaldırıblar, götürə bilməyiblər. Deyirlər, bəxtimi görənlər. Nur düşməz dibinə yanan çıraqda. Bəxtinə bax, deyirlər, hey qıraqdan. Dərbədər düşmüşəm mən axtarmaqdan, deyirlər, bəxtimi görənlər. Dağda səyan torun qura bilmədi. Necə axdı selnə səra bilmədi. Rəmmallar tas qurdu, görə bilmədi. Deyirlər, bəxtimi görənlər. Doğrunu düz anlar, oğrunu oğru. Doğrunu yiç sanma, sən yici doğru. Bir ucu yalansa, bir ucu doğru deyirlər, bəxtimi görənlər. Cığat eləm, nə bilim, haçan gələm. Ayağımda çarıq, əlimdə qələm. Tapana can geri dönən deyiləm. Deyirlər, bəxtimi görənlər olur. Deyirlər, bəxtimi sağ olun.
Vay familia, sponsorlarımıza teşekkür edeyim. Əziz tamaşaçılarımız, proqramımızın baş sponsoru Milano VIP Hospitalıdır. Bakıda Nerman Nermanov rayonu Əhməd Rəcəbli 1/21-də yerləşirlər. Baxın, koronavirusdan sonra insanlarda təngənəfəslik, boğulmalar, halsızlıqlar, iştahsızlıq, yorğunluq, oynaq ağrıları, əzələ ağrıları, cinsi həvəssizlik, panik ataklar, nevrozlar, depresiyalar kimi şey qalıb. Yəni fəsadlar qalıb. Bu fəsadları aradan qaldırmağı hər kəs istəyir. Əlbəttə ki, dava dərmansız, xüsusi aparatlarla müalicə götürmək istəyirsinizsə, bilin ki, həkimlərimizin qəbuluna 25%, tibbi müayinələrə isə 20% endirimlərlə Milan VIP Hospitalında yolunuzu gözləyirik. Buyurun, əlaqə saxlayın. Bakı, Nərman Nərmanov rayonu. Əhməd Rəcəbli 1/21. Mənim təşəkkürlərim olacaq kimə? Əlbəttə ki, proqramımızın xüsusi sponsoru olan Saf Boyalarına təşəkkürümü bildirmək istəyirəm. 2013-cü ildən Azərbaycan inşaat sektorundadılar. Bilirsiniz ki, boya təbiətimizin boyası fəsillərdən ibarətdir. Amma evlərimizin, nə bilim, villalarımızın, restoranlarımızın boyaları saf boyalarından olanda çox gözəl olur. Niyə görə gözəl olur? Bu boyaları digər boyalardan fərqləndirən üstün cəhətlər var. Əvvəla qopmur, dağılmır, rəngi solmur, çat vermir, ovuq-ovuq tökülmür. Bu boyaların tərkibində silikon var. Yəni, bir qoruyucu təbəqə yaradır. Əgər ki, siz nəmişli, rütubətli yerdə yaşayırsınızsa, təsəvvür edin ki, bu boyalardan istifadə etməklə bu problemi çözmüş olursunuz. Bu boyalar həm evin daxili fasadı üçündür, həm də xarici fasadı üçündür. Yəni, çöl, məsəl üçün, fasada da vursanız, illərlə eyni təravətini qoruyub saxlayacaq. Bununla bitmir. Bizim burada müxtəlif çeşidli məhsullarımız var. Xüsusilə Aquastop. Nədir bu Aquastop? Kərpiçləri, o cümlədən aqlaydaşları uzun müddət mühafizə edir, qoruyur yağışdan, təbii proseslərdən, tozdan və s. və ilaxırı. Siz Aquastop alın, hər il bir ələn pul verib gətirib, deməli, aqlaydaşların üzünü qaşıtdırmağa ehtiyac duymayacaqsınız. Bu arada kreditlə də satılır, tək şəxsiyyət vəsiqəsi ilə zəng vurun aşağıda gördüyünüz telefonlara, zəhmət olmasa nömrələrimizi təqdim edin. Bu nömrələrlə tək şəxsiyyət vəsiqəsi ilə kreditlə də sizə təqdim edə bilərik. Təşəkkürlər. Patron tumları da bizimlə bərabər də ən dadlı, ən təmli tumlar patron tumlarıdır. Ölkədə ümumiyyətcən tumlar çoxdur, ancaq patron tumlarından bilirsiniz ki, yoxdur. Harada patron varsa, orada dad, ləzzət, keyfiyyət var. Alanda, dadanda patron alın, patron dadın. Aqromaldan danışmaq istəyirəm sizə. Özbəkistandan Azərbaycana gətirilən çəki ilə pal-paltarlardan söhbət gedir. Bəli, bu nədir? 100% tərkibi pambıq olan alt geyimləri, üst geyimləri, hamam dəsmalları, hamam xalatları, balaca körpə uşaqlar üçün pal-paltarlar, bəylərimiz üçün gözəl paltarlar, uşaqlarımız üçün hər birinin, məsəl üçün, ailə üzvlərinizin hər birinə paltar alın, tərəziyə qoyun, gəlir, vallahi heç 2 kilo eləmir. Mən o günləri 3 sumka paltar aldım. Tərəziyə qoydum, 2 kilo eləmədi, doktor. Nələr almışdım, nələr? Corablar, dəsmallar. Dünən yeni mallar gəlibdi. Dünən yeni mallar gəlib. Sadəcə orada biraz hövsələ lazımdır ki, malları tək-tək seçəsiniz. Vəz zalan. İş bu. 1 kilosu 12 manata. 1 kilosu 15 manata. Bugün familiyagilə gedəcək. Sən də gidərsən onlarla. Aldığınız bütün... Ora getdin, dəsman al, corab al. Dəsmal, corab, balaca uşaqlar üçün pal-paltarlar. Və hər kilosuna 1 manat indirimdə məndən sizə hədiyə. 11 manat? Bəli, 11 manata, 16 manat olanda 15 manata, 15 manat olanda 14 manata. Neçədən əsr? Və səlam. Məsələn.
5 tane dəsmal qoyursan 1 kilo eləmir. Dəsmalın biri 1 manata, 2 manata düşür. Halbuki o dəsmallar 20 manat, 18 manatdır. Bu qədər. Qadasıdır. Təşəkkürlər. Davam edirik doktor. Mən istəyirəm ki oynaq ağrılarından da danışasan. Çünki koronavirusdan sonra insanların oynaqlarında da problem yaranıb. Bu barədə məlumat verir. Daha sonra biz Familə xanımdan gözəl ifa. Çıxat edirəm, bir şey istəyəcəm Familə ilə dəyişmə. Samir bəy, oynaq ağrıları dünyanın və dünyamızın həm də bizim hər birimizin problemidir. Niyə? Qabaqlar insanlar hərəkətdə idilər. Doğulandan ölənə qədər hərəkətdə idi. Bu gün insanlar hərəkətsiz məhfulurlar. Oynağın yağı, oynaq bir elə bil təkərdir və yağlanır arabanın təkəri. Bu yağlanmasa orada səslər əmələ gəlir, cırıltı əmələ gəlir, xışıltı əmələ gəlir. Və sonra da o bərkir və orada olan yığıntılar ağrılara gətirib çıxarır. Hərəkətin məhdudlaşdırmasına gətirib çıxarır. İnsanlar deyir, ayağımı həm qatlaya bilmirəm, oturub dura bilmirəm. İrana biz qonaq gedəndə oranın parlamentin deputatı, bizim Azəri Türküydü, dedi ki, oturaq. Həm otur, dedim, mən otura bilmərəm, necə oturum mən, bardaş qurum, mümkün deyil. Dedi, nə dedim, valla adət eləməmiş, həm də o ayaqlar mümkün deyil formada qatlansın dizdən və bardaş qurasan, oturasan. Yəni, biz özümüzü bitiririk. Sonra deyirik ki, mən oynağım ağrıyır. Koronavirusdan sonra isə bu ağrılar kütləvi şəkildə artıb, xüsusilə də çiyinlərdən tutan ağrılar. Və son nəticədə insanlar bu yığıntı, yəni el dilindən deyilsək, düzdaşma nəticəsində öz sağlamlıqlarını itirirlər. O da gəlir çıxır piylənməyə. Hərəkət eləməyən adam təbii ki, nə qədər az yesə belə piylənməyə. O da öz nəticəsində gətirib çıxarır qan təzyiqinə, şəkər xəstəliyinə, ürək damar xəstəliklərinə və ömrün qısalmasına. Bu baxımdan da oynaq xəstəliklərdə bölünür. Həmi orada artrit şəkildə, yəni oynağın iltihabı şəkildə özünü göstərə bilər. Həmi poliartrit şəkilində, yəni çox oynaqların ağrıları, reumatoidni poliartrit şəkildə göstərə bilər, daha ciddi, daha ağır xəstəlikdir. Ondan sonra ammeni poliartrit şəkildə özünü, yəni dəyişiklərlə əlaqədar olan poliartrit daha ağır formada özünü göstərə bilər. Bundan başda sümüyün yeyilməsi, osteoartroz şəkildə, yəni oynaq xəstəlikləri və reumatizm nəticəsində yaranan xəstəliklər ki, reumatizm deyir, ürəyi dişləyir, ürəyi yeyir, oynağı yalayır, ürəyi dişləyir. Yəni, bütün oynaqlarda görürsünüz reumatizm, uşaqlar gətirirlər. İndi bax, bir nəfər uşaq gətirirlər 11 yaşında. Çox gözəl bir uşaqdır, gözəl bir oğlandır. Oynaqlarında ağrı hiss edir. Uşaq bu yaşından oynaqlar ona imkan vermir ki, rahat həyatını yaşasın. Və təbii ki, o da get-gedə oynamaq. Uşaqlar da hərəkətsizdirlər, bütün günə telefonla. Bəli, tamamilə Familə xanım düzdür. Hərəkət, telefon da bir bəladır. Bir bəladır, bəli. Mənə deyir ki, ay doktor, mənim uşağım istedad. Bir cavan xanım, deyirəm, necə yəni istedad? Deyir, bir yaşı var, telefondan özü tapır, deyir bir yaşı. Deyirəm, nə gözəl, Allah başa tam versin, deyirəm. Doğrudan böyük istedaddır. Elə qoy, telefonla doğulsun, telefonla yaşansın, telefonla baxaq. Bu xəstəlikdir, səhər bu uşaqda deyəcəklər ki, Allah eləməmiş, niyə xərçən gəmələ gəldi? Yapon deyir ki, yatanda telefonu uzaq qoy. Biz telefonla yatırırız. Telefonla yatırırız. Və telefonu, əgər enerji blokuna enerji vermək istəyirsən, sən uzaqda yer. Telefonun danışanda qulağına tutma, uşaq qulağına dirir. Elə böyük də kiçikdir, hamısı düz qulağın üstə qoyur, danışır. Və yaxud oraya bir səs qulağına, nəsə, indi qoyurlar o səsi tutmaq üçün, daim olaraq o təbili qıcıqlandırır. Sonra deyir, mənim niyə kar oldum, niyə işləm zəiflədi, niyə görməm zəiflədi, niyə əsəblərim pozuldu, bəli, niyə bu xəstəliklər bu qədər sürətlə artır. Ona görə də biz də onun müalicəsində, oyna xəstəliklərin müalicəsində Allah insana ən güclü verdiyi müalicə arı zəhər. Hər zaman Samir bəy dediyi kimi, 30 dəfə ilan zəhərindən güclü olan arı zəhəri. Eyni zamanda. Təbii ki, orada gizitkən dalaması çox gözəl effekt verir, arı məhsulları çox gözəl, propolis çox gözəl effekt verir, təbii antibiotikdir, zəli oynaq xəstəliklərində çox gözəl effekt verir. Bununla malicə olsunlar da? Bitkilərlə, yəni reumatizm əleyhinə olan bitkilər var, oynaq düz qovucu bitkilər var, daş yarpızı, qatır quyruğu, it burnu meyvəsi,
Dazotu, daş kapan, yani yüzlerin qardalı saçağı teli, yüzlerle Azərbaycan Allah her şeyi verir. İçində de neftindən, qazından başqa da təbii bitkiləri, məlhəmləri. Əziz tamaşaçılarımız, Seyfəddin doktorla əlaqə saxlamaq istəsəniz, nömrə aşağıdadır. Mənim nömrəmi yığmayın, bu nömrəni yığın. Deyirəm, cəhətəlim, Familə yaman meydan gir qızdı. Maşallah, Familə çox toyda, yaşadır. Məclisdə biz qabaqlar düşərdik, indi olmasın. Qabaqlar bir-iki dənə Ağcabədədə afşar toyuna düşdük. Elə onu çəkib efirə də vermişdim mən. Bu arada mənim orada Ağcabədə dedik, Ağcabədə ilində, elə afşarda mənim çox dəyərli bir dostum var, Kərim müəllim. Salamlayıram Kərim müəllimi. O tərəflərə gedəndə afşar Kərim deyirlər. Məni qoymur başqa yerdə qalmağa. Başqa bir toyə də kimi də gördüm. Deyirəm, var olsun. Bir adam göndərib ki, Samir, otel hazırdır. Orada deyirəm, valla, keçən də belə peşman oldum, qala bilmədim. Çünki gün orta efirdə idim deyə. O qədər diqqətçili insandır, o qədər adama, nə bilim, belə... Ne bilmeyeyim, bir el oğludur ki, Allah onu var eləsin. Allah çok xətirli, hürmətli bir insandır. Afşar Kərim Qarabağda adnan deyilir. Bunlar bir yaxınlarda Azərbaycanda olur. Elə orada Versal Şadlıq Sarayında. Hə, bəli, Versal olmuşdu. Orada da oteldə saxlanmışdı məni. Çəkiliş eləmişdi. Allah razı olsun ondan. Haçan o tərəflərə çəkilişə gedirəm, toya gedirəm, deyirəm ki, bilin ki, orada bir evimiz var. O kadar onların... güzel sevir ki o bəli, insanlar. Bəli, musiqiya çok değer veren çok camahattı. Şiiri, sazı, sözü elə çok sevirler. O yüzden de bir afşar mahnısı oxumuşam. Ne güzel. İnşallah birazdan... Oxuyasın afşarı, tamam, təqdim edərik. Dərbənddən salamlar var. Bir xanım yazır, düzdür, adını yazmayıb mənə. Samir Tovcun Xarışçılavik, çok güzel insan. Çok teşekkür ederim. Yazır ki, hal-hazırda size bakırıq. 13-60 nömrəsindən gözəl bir xanım öz salamlarını bizə çatdırır. Təşəkkür edirik bu gözəl xanıma. Həmişə də bizi izləyin. Aniya xanım. Aniya xanım, təşəkkür edirəm sizə. Sonra oxuyacağım, o SMS-i oxuyacağım. 0034 yenə salamlayır bizi. 36-68 Samir Bey, sizi Qubadan salamlayıram. Seyfəddin doktora, Cığatel xanıma, Famili xanıma salamlar. Salam. Səsləndirin, səsləndirdik. Bizdən Qubaya çoxlu salamlar. 79-57-dən də salamlar var. Onlara da təşəkkür edirik. Samir Bey, həkimə, Cığatel xanıma, Famili xanıma salamlar. Dedik də salamlarınızı. 79-57 Qədəbədən. Qədəbəydən. Amin, Dağlar oğlu qonaqlarımızı salamlayıram. Təşəkkür edirəm, Gedəbəyli qardaş. Coratdan salamlar var, Coratdan, dünyanın o başından. Sonra Təranə xanım bizə 98-88 Almaniyadan yazır. Sizi salamlayıram, gözəl qonaqlarınız, mənim üçün çox dəyərli olan Familə xanımı, canım, ciyərim, əziz dostum. Cığatel xanımı salamlayıram. Çox maraqlı verilişinizi izləyirik. Çox şad oldum. Qonaqlarınızı da bu arada gördüm. Seyfəddin doktor, sizə də salamları var. Sağ olsunlar. Bunun üçün sizə dərin təşəkkürümü bildirirəm. Fəranəm, gözəlim, öpürəm səni. Allah, onlar Ukraynada yaşayırdılar. Bu Almaniya qaçqın gəlirlər. Hə, indi bu qiyamətdə qaçıblar. Yenidən belə qaçqın kimi köçüblər Almaniyaya hələ. Allah yollarını açsın, Allah işlerini avad eləsin. Cığatel xanımla onların xeyir işində iştirak edin. Hamdə xanımla biz olmuşuz Nikolayev şəhərində. Salamlar, salamlar, gözəl insan. Dedim, qoy Cığatelə sürpriz eləyim. Canım mənim, gözəlim, Təranəm. Ay, ay, ay. Təranə xanım Almaniyadan, əlsəm. Qoy, Təranə xanım, efirdəsiz. Bir salamlayın, görüm necəsiz. Necəsiz? Qoy, efirə versin. Belə dur, üzümü görək də yaxşı görmürəm, indi gördüm. Təbii, başa düşürük, evdəsən, ev geyimindəsən, başa düşürük. Özünüz... Sağ ol, ay Təranə. Çox sağ olun. Təranə xanım, biraz belə durun, görək sizi. Təranə xanım, Almaniyanın hansı şəhərində yaşayırsınız? Birlindəsiniz. Neçə ildə oradasınız artıq? Neçə ildə? İndi. Biz yeni buradayız. Hə, yeni. Hə, Ukraynada olan hadisələrlə bağlı. Tamam, biraz telefonu düz tutun, mən sizi rahat görüm, gözəl xanım. Allah saxlasın. Gözəl xanımdır, ürək. Bir şey deyim sizə, Dünya TV-yə necə baxırsınız, rahat baxırsınız? Rahat, çox rahatlıqla baxırıq.
Allah razı olsun. Xəbərim var idi bunlar mənim qonağımdı bugün burada, yoxsa təsadüfən gördün? Təmrə xan, biraz telefonun düz tut üzvü görüm. Saat neçədir indi orada? 2 saat. Saat indi saat 11-də, 12 yaşdayım. Səhər tezdən də yəqin. Tərənə xan dəyişib. Bəl, bəl. Elə bilim gecə. Tərənə xan, özünüzə baxın, Müşüq yaxından çəkib xanımı. Özünüzə yaxşı baxın, Allah sizi qorusun. İnşallah bir gün görüşərik, qismət. Samir, söndürmə, gətir, mən də yaxından baxın. Cığatel deyir, söndürmə, qoy deyir, onu yaxından görüm. Görmür ki, Cığatel xanım. Ay, mənim gözəlim, canım, necəsən? Can. 20 ilin dostudur, 20 ilin. Hə? Çox Ukraynada, Nikolayevda. Pamilə xanımla bunların Ukraynada toylarında olucu. Pamilə xanımla salamı çəkdirəm, Pamilə. Görür, görür. Allah razı olsun. Çox sağ olun. Tərmə xanım, hələlik özünüzə yaxşı baxın, Cığatelə bir sürpriz elədim. Sağ olun, sağ olun, var olun. Təşəkkür edirəm, Samir. Çox sağ ol, bizi buluşdurdun bu arada. Xeyli vaxtı görüşmürdük, görüntülü filan. Onlar yoldan qaçmaq, getmək, gəlmək belə filan. İndi bugün laf sürpriz oldu. Bax, indi bu dəqiqə bu Anya xanım da yığacım, ha. Şəkilimizi çəkib göndərəm mənə. Anya xanım. Anya xanım, sizlə yığıram. Açın telefonu. Anya xanım haradadır? Anya xanım da Dərbənddən izləyir bizi. Biri Almanyada, biri Dərbənddə. Görürsən? Anya xanım... Anya xanım... Salam Salam Çox sağ ol. Alo, Anya xanım bir üzvü tutun görüm sizi. Telefon zəifdir ya, internet zəifdir. Onu görə bilmədim Anya xanımı. Nəsə, Familə, gəl səndən bir ifa təqdim edək. İfadan sonra biz zob xəstəliyindən danışacaq, əziz tamaşaçılarımız. Və məcun almaq istəyənlər də, ümumiyyətcə, bu məcunlardan əldə etmək istəyənlər də, xüsusilə sonsuzluqdan əziyyət çəkən insanlarımız və immunitetləri çox aşağı olan, tez-tez xəstəlik qapan insanlarımız bax, bu məcundan 15 gündə bir çay qaşığı istifadə eləsinlər. O ki, övladları üçün narahat olanlar var, qızlarımızda, oğlanlarımızda yetkinlik, o yaş keçəndə, məsələn, hormonların dəyişən vaxtında üzdə çivzələr, sızanaqlar, yaralar, bax, bu kimi bir şeylər. Sonra bəylərimizin gözünün altında belə qara ləkələr filanlar, hamısını qırışlara qədər ortadan qaldırır bu. Arı sütü kremi, bu da bizdə var. Familə, dur gəl. Hansı mahnımız olacaq? Bu türk mahnısı olacaq. Türk mahnısı, eşidək. Bir qodaq. Sakın sesini duyan olur, sana göz koyan olur. Sakın bir söz söyleme, yüzüme bakma sakın. Sesini duyan olur ya, sana göz koyan olur. Düşmanımdır senin. Bulursa cana yakın, annem bile okşasa
benim bağrım kan olur. Düşmanımdır seninki, bulursa cana yakın. Annem bile okşasa benim bağrım kan olur. Bakan gözler kör olsun, kan tökülsün adını. Bensiz anal dudaklar, sana benim gözümle. Bakan gözler kör olsun, ay, bakan gözler kör olsun. Çıqatır xanım deyir ki, mən Familə xanımı görəndə ancaq sənin. Sənin bədlərin gəlir. Sən başqa əfirlərdə görürəm. Mən biabır oldum da bu xanım. Allah sənə biabır olmadır. Öz anamına da getməşəm. Mən Samir bəyə çox təşəkkür edirəm ki, mən Cıqatır xanımın Allaha and olsun, bugün ilk dəfədir ki, bu səs olduğunu bildim. İndi bir mənalı şəkildə Familə xanım bilirik. Həpü Cıqatır xanım da şeiri bilirik. Hər şeyi bilirik. Başqa aşıqlarla bu Cıqatır xanımın mən də olduğunu görməmişəm. Ancaq Görməmişsiniz, elə mi? Bax, efirdə toy. Oxumayan Pərvanə Məmmətli ilə müqayisə edir. Pərvanə də bir də gəldim, oxumayan eşqinə düşüm. O da oxuyur. Doğrudur. O da xəstələnib, Allah haqqı da oxuyur. Nə təhər bu saz ifa edirsə? Ay, Samir, sən papacan çox mu getdi efirə?
Hamısı. Bəlli getdi. Sən Allah. Hamısı getdi vallahi. Oxşama sənin hamdan. Doğrudan bağını basır. Öpürük, salamlayırıq sənə. İzləyirəm bu arada bizi. Mənim mesaj yazmışdım. Başlayım mı? Familiya. Hə, başlayım mı nə? Hamısını verdim efirə. Yaxşı deyir. Aynen, gözəl. Mən tamaşaçılardan üzr istəyirəm. Aşıqlardan da üzr istəyirəm. Yo, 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 üzr istəmək yox. Sizə təşəkkür edirik Samir bəy ki bu verilişdə sizi kəşf elədiniz. Həmişə məndən soruşur Familiya. Oxuya bilirəm. Deyirəm Allah çox aşıqlardan sən yaxşı oxuyursan. Familiyanın səsi həddən ziyadə zildi. Çox zildi. Familiyanın hər aşıq toxuya bilmir. O hər adam oxuya bilmir. Çoxluğun sinifin bütünüb. Ta Arif Babayevin yo, tələbəsi olub. Yox, ona həm bəli. Verici, Arif Babayevin tələbəsi olub. Muğamı da indi mən ona xahiş eləyərəm. Bir ağız muğamı oxuyar. Familiyanın ümumiyyətlə səsinin tonu çox zildi, yüksəkdir. Oradan hər adam oxuya bilmir. Mənim də səsimdə zildik var. Çox aşıqlarla oxuyanda bəmə düşür, oxuya bilmirəm. Yox, yox, yox. Naz eləmə, yox, yox. Amma familiyanın naz eləmə də bəsdir. Sən atrafınız evin kimi naz eləsən, bəsdir. Ay, bir xəbərsən, o bəxtəvər halında. Vay, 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 vay. Sevgimi gizlədəmirəm. Deyirlər, sevgidən halidir bu qız. Səhrada dolanır məcnun xəyalım. Deyirlər, bəlkə də leylidir bu qız. Doğulur duyğular, ayaq baş gəlir. Qışıma yaz, yazıma sət qış gəlir. Güləndi də gözlərimdən yaş gəlir. Deyirlər, gözləri suludur bu qız. Sevginin astarı üzündən baha. Çox başlar əydirib nökərə, şəhə. Cığat eləm, bir də sevmərəm daha. Sevəndə deyirlər, dəlidir bu qız. Sevəndə deyirlər, dəlidir. Nə anlattın, nə mətləb qanından sev. Günahdırsa, günahkarım ben, ey bala. Cığatınan yal değirsen yanımdan. Ay cığatınan yal değirsen yanımdan. Esmi kimi, karam kimi sabrem, bela alem beni. Ben de seni sevirem. Aman aman, aman aman ayda da hacan. Aman ay bir gözene vuruldum. Kadıma değme değme. Bir gözene vuruldum. Kadıma değme değme. Ay doktor, bunlar məharətlərini göstərdilər. Bir də deyirəm ki, bu zob xəstəliyi də yamanca şeydir. Yaman adamı narahat edən bir məsələdir. Məsələn, zobu olan insanlarımız
mən istəyirəm ki, ekrana yaxın əyləşsinlər, bilsinlər əslində ki, bu xəstəliyin də müalicəsi var. Zob varsa, bunun təbii üsullarla müalicəsini ölkəmizdə Seyfəddin Əsəd müalicə edir. Minlərlə xəstələr şəfa tapıblar, bugün normal həyatlarını yaşayırlar. Heç elə bilin ki, bu xəstəlik olmuyordu. Necə olur əlamətləri və müalicəsi necədir, doktor? Zob xəstə... Mən də çox təşəkkür edirəm. Mən gözəl bir gün yaşadım, Allah'ım olsun. Bugün doktorun zob haqqında danışmaq. Mənim əlacım olsa, heç xəstələrdən danışmaq istəyərim belə. Bir Cüratel xanımla, Familə xanım olsun, bu ömür bir başa məlhəm deyə, bir başa məlhəm deyə. Allah Allah, çox sağ olun. Özü yenə deyirəm, indi mən Familə xanımla dəfələrlə olmuşam, amma müxtəlif məclislərdə tanıyıram, bilirəm. Cığatiyyəm xanım başqa cür bilirdim. Şunun kəşf elədim, nə? Bu səs olan adamı neçəyə saxlayıb, elə şey olar, bu böyük bir cinayət. Bu! Həmin nətər saxlayıb bu səsi, Allah Allah. Gözəl. Nəysə. Elə o zob xəstəliyində bu səsə, boğaza xeyli ziyanlıq vurur. O qədər istedadlı adamlar var ki, deyək, yaxşı qəşəng oxuyurdum, sonra düğünlü zob mənim səsimin tonunu dəyişdi, oxuya bilmədim, sənətim getdi. Yəni, zob xəstəliyinin müxtəlif formaları var. Onların birinin içərisində endemik zob var, çatmır suda və o xəstəlik inkişaf edir. Xəstələr durduğu yerdə kökəlirlər, ondan halsız olurlar, qəbz olurlar, yuxulu olurlar. Digər bir formada düyünlü zobdur. Bəzən görürsən, insanın boğazında çox böyük bir düyün yaranır, kosmetik gözəliyini pozur, bəzən onu boğur, nəfəs almağa qoymur, udquna bilmir. Və təbii ki, düyünlü zobla bərabər üçüncü bir forma diffuz toksiki zobdur. Bu da zəhərli zobdur. Görürsünüz, kəskin şəkildə arıqlayır, əlləri əsir, gözü böyüyür, ürək döyüntüləri artır, saçı tökülür, dəridə müxtəlif ləkələr yaranır, hətta sonsuzluğa qədər gətirib çıxara bilir. Və təbii ki, dördüncü də triodit deyilən bir zobun forması var. Bu da qalxanvari vəzinin çox qəribə formada iltihabıdır, adi iltihablardan deyil. Bu xəstələrdə də göstərici var, o normadan çox aşağı olur. Xəstələr daimi görürsünüz, halsız olurlar, qəbzliyə meyilli olurlar, yuxulluq olur və kökəlməyə kəskin şəkildə meyilli olur, əsəbləri pozulur və təbii ki, və digər orqanlara da ciddi şəkildə təsir edir. Zobun ümumiyyətlə, bizim gördüyümüz müasir dövrdə dərmanlarla müalicəsi var və cərrahi müalicəsi var və təbii müalicəsi var. Dərman içən adamlar ömrü boyu dərman içməlidirlər və cərrahi əməliyyat olan adamlar da ömrü boyu dərman içməlidirlər. Çünki o qalxanvari vəzi olmayan da, dərman içməyən də o pozulur. Ancaq təbii müalicə də 3000 ildən artıq Çində 100 illərlə bizdə mövcud olan və bizim şəxsimizdə elmi şəkildə gətirilən qurbağayla müalicədir. Qurbağayla müalicə bütün növ zob xəstələrinin müalicəsində çox gözəl effekt edir. Birinci gündən dərin yuxuya düşür, əllərinin əsməsi dayanır, ürək döyüntüləri normallaşır, kəskin o tərləmələr azalır, sinir sistemi sakitləşir. Və bundan başqa da təbii ki, zob xəstəliyinin müalicəsində arı və zəhəl də çox gözəl effekt verir. Uzun illərdir bu dünyada təcrübədən çıxmış bir metoddur. Və Samir bəy, təbii ki, ıhı deyəndə mən sənin başa düşürəm. Yox, vallahi heç nə deyəm. Vallahi gözəl, sənin ıhından yoxdur. Mən o qədər aqil adamsan ki, onu deyiliş tərzindən mən duyuram. Və təbii ki, şöyle də uşaqlarda bu çox, uşaqlarda Samir bəy, təsəvvür edir şu an, 7-8 yaşı var, onu əməliyyat elətdirdim. Bu uşaq ömrü boyu tablet keçməlidir. Bəlkə 100 il yaşayacaq, 100 il tablet keçməlidir. Amma bunun təbii üsulların müalicəsi var. Müalicə edib, bəli. Və mən də sonra birdən yadımdan çıxar, səhərdən yazırlar, qoşurlar, təşəkkür edirlər sizə, Cığatel xanıma, Familə xanıma. Sağ olsun. Arada yaddan düşəndə mənə də ki, nə gözəl veriliş gedir. Və təbii ki, mən Yozqatdan Gülafət xanımı eşqədən. Bizdə salam. Eşq olsun, tanıyır, çox sevir. Türkiyədən izləyicimizdə. Yozqatdan bizə salam göndərir. Yaqub Mehdioğlu, Mehdiyevə təşəkkür edirəm. Hər zaman yenə bu səhər paylaşmışdı. Sizin fanatınızdır, daim olaraq. Siz qardaşımdır. Var olasınız. Eyni zamanda Şamil Balcanova, Vüqar Zərdaplıya təşəkkür edirəm. Samir tam səminin Siyazənə Sədaqət xanıma təşəkkür edirəm. Qoşulanlar çoxdur, saymaq. Çoxdur, çoxdur, çoxdur. Allah sizi var edir. Baxın, Ucardan, Qaradağlı kəndindən feyziyab olubları, Mehdi kişi. Buradan salamlayıram Mehdi kişini.
oğlu Rıza ilə hal-hazırda bizə baxırlar. Rıza da çox istedadlı bir demək olar bizim sahənin adamıdır, fotoqrafdır Pamilə xanım. Mən o günləri deməli Ucarda olanda, Ucarda biz Alpı kəndində olanda orada tanış oldum. Hal-hazırda da bizə baxırlar, atası Mehdini də salamlayıram, elə özünü də salamlayıram. Allah qorusun hər birini. İnşallah dünyamız balacadır da. Sizlə də Azərbaycan bir gün görüşəcəyik. Günlər xanım Səlimova da Elqızın saat təşəkkür eləyir. Hamıza salamı çatdırır. Biz də salamlayıram. Füzulidən. Yox, Füzulidən deyil, o Tərtərdəndir. Samir can. Yox, ora deyil. Gülnar Səlimova. Gülnar. Hə, o şeydəndir, Tərtərdəndir. Biz bəyəkləri... Qorsunlu kəndi. Qorsunludan, hə, bu. Tərənə xanımla danışdıq. Aynur xanım da İstanbuldan salam görürüz. Salam görürüz, Aynur xanımdan. Biz Tərənə xanımla danışdıq. Tərənə xanımla mən Ukraynaya gidəndə, sizdən səndən əvvəl, ay Pamilə əzim. Orada bizim bir elə birbaşa öz lap yaxın kəndçimiz Sədaqət xanım da oradaydı. İndi təsəvvür edin ki, mən Almaniyadan Tərənə ilə danışa bilirəm. Bu, Sədaqət xanım düz özümüzün o gəlin getdiyim ocaqda Həsən su kəndindən mən neçə də yığıb hər dəfə təsadüfdən canlı ifirdə olmuşam. İndi yenə yazıb, bax, səsimi eşidir. Buradan Sədaqət xanımı salamlayırıq. İstəyir zəng gelir, istəyir danışsın. Mən də deyirəm ki, canlı ifirdə. Gedir, səs gedir ona, qoy görsün, inciməsin. Hə, səs gedir ona, baxır. Hə, onu yola sal, onu yola sal təzə. Onu yola salın canına. Sənə də salam deyirəm. İstəyirsən görüntülü yığaq onu. Yığ. Yığaq. Yığ elə, ay sağ ol. Bilmirəm, indi şey gidəcəkmi oradan? Məndə internet zəif olar yəqin. Yox, niyə sənə internetin gücdüdür? Nə bilirsən? Görürəm də, buradan varam. Baxanda bilirəm. Sədaqət Kirovka Əsmər. O nə deməkdir? Əsmər mənim qaynım yox, arvadıdır. Alo. Alo. Nətərsən? Görsənə. Alo. Alo, bir özümü görsət görüm də, kameranı bağlamışsan. Bilmədi, başa düşmədi, yazıq qoydu. Yazıq elə bildi, kişir başa. Yox, indi bağlantı zəifdir. Salam, Sədaqət. Ay, küsürsən, mənlə canlı efirdən yığmışam səni, salam. Başa düşmür. Şəkər. Aycıq atı. Salam, efirdə, televizyonda yığmışam. Efirə basılar da yəqin. Ay, cıqatır, cıqatır deyilir, Samirdir. Qızın gözü zəif görür. Samir. Ay, cıqatır. Söndürədi. Qızın gözü zəif görür. Qızın gözü valla zəif görür, ay, cıqatır. Bunlar da sizədir, Samir. Sponsorlarımız haqqında məlumat çal. Yerinizdə mən də elə bacı qədər xətrini istədiyim, həm də qonşumdur, Ülviyə xanım. Onun oğlu Amin Şah. Yəni, müğənnilik də, onun da belə gözəl səsi var. İndi hal-hazırda cəbhə bölgəsindədir. Xidmətdədir. Allah qorusun, toyunu görək. Bütün əsgərlərimizi qorusun. Toyunu görək, toyunu görək. Onları da efir vasitəsindən salamlayırım. Çox sağ olun, öldümə gülmədən cıqatıyım. Samir, bəs da nədir, mən reklam adından oxuduğum yerdə götürüb efirə verirsən. Fağır yazıq kənd adamıdır. Məsələ bu, başqa fikirlə çağırır. Götürürsən, canını qoşursan. Ay cıqatıyım, filan şey filandı, girib telefonun içində bir-bir gidə. Görürsən, bab, bugün səni xərcədə salıq. Hürmətli tamaşaçılarımız, mən sponsorlarımıza təşəkkür bildirmək istəyirəm. Bu arada Seyfəddin Əsəd Premium Klinikasında işləyir. Bakıda 3-cü mikrorayon dairəsindən Üzü Şamaxinkaya gedəndə yolun sol tərəfində. Orada 1-ci mərtəbədə təbii üsullarla müalicə mərkəzinə rəhbərliyə edir. Telefonunu zəhmət olmasa ver, Kamran. İzləyicilərimiz Seyfəddin Əsədlə bax bu şəkildə əlaqə saxlasınlar. Mənim təşəkkürlərim olacaq kimə? Təşəkkürlərim olacaq əlbəttə Milana VIP hospitalına. Bugün bütün xəstəliklərlə bağlı bilirsiniz ki, Milana VIP hospitalında aparatlarla müalicə edirlər. Xüsusilə koronavirusdan sonra o qalan, belə deyək də, yan əlamətlər var ki, oynaq ağrılardır, baş ağrılardır, boğulmalardır, ürək döyüntülərdir, cinsə həvəssizlikdir, sonsuzluqdur, panik ataqlardır, nevrozlardır. Bunların hamısına aparatlarla
ardından müalicə lazımdır və bu müalicəni də gedin Milano VIP hospitalında edin. Hakimlərin qəbuluna 25%, tibbi müayinələrə 20% indirimlər var. Təşəkkürlər. Saf boyalar bizimlə bərabərdir. Bilirsiniz, ölkəmizdə boyalar çoxdur. Amma inanın ki, bu boyalardan yoxdur. Bu boyalar fərqli boyalardır. Çünki silikonlu boyalardır. Nəmi, rütubəti tamamilə yoxa çıxardır. Evin içərisində bayırdakı nəmişliyi heç bir şəkildə ötürülə bilməz. Bu arada kreditlə də verirlər. Ayda cəm cümlətanı 100 manat. Tək şəxsiyyət vəsiqəsi ilə nə qədər istəyirsiniz, sizə təqdim edə bilərik. Təşəkkürlər saf boyalarına. Aqromala təşəkkür bildirirəm. Özbəkistandan Azərbaycana gələn tərkibi 100% olan bu pambıq mallardan almaq istəyirsinizsə, Sumqay şəhərinin 41 aya gəlin. Bax, ekranda gördüyünüz bu geyimləri kilo ilə satırlar. Nədir hələ bunlar? Yeni mallar gəlib, yeni mallar. Dəsmallar, hamam xalatları, coraplar. Sadəcə olaraq hövsələ ilə seçmək lazımdır. Ora topdan satış bazasıdır. Deyə, yəni gedib orada da demin o vitrindəki onu verin mənə, bunu verin mənə. Sadəcə seçib yığın, sonra gətirin vurun kiloya. Kilosu 12 manata. 15 manata. Su qiymətinə bütün evdəkiləri geyindirin, keçindirin. Vallahi mən son günlər bütün gün oradayam. Çox geyimlər alıram, çünki xoşum gəlir, pambıqdır. Özümə də alıram, oğluma da alıram, evdəkilərə də alıram, çox da bəyənirlər. Təşəkkürlər. Mənim təşəkkürlərim olacaq patron tumlarına, çünki ölkədə ən ləzzətli tumlar patron tumlarıdır. Bir nömrəlidirlər. Patron ümumiyyətən duzlu fıstıqları, ondan sonra ləpələri, tumları, ağ tumları, çipsları, suxarikləri, patron məhsulları çox ləzzətlidir. Bütün hər yerdə satışda var, sadəcə alanda 100 ölçüm, 1 biçim. Nə almaq lazımdır? Patron. Təşəkkürlər. Deyirəm, Cığatəl, bugün səni kəşf elədim burada. Oxumağı. Hələ mi? Bir oxşama deyirdin ki. Hürmətli tamaşaçılarımız, kimi məcun lazımdırsa, o da bizdədir. Bizdən sizə... Bu, yəqin doktor satır, hə, o məcunlar. Bu məcunlar, bəli, satışdadır. Sadəcə olaraq, heç yerdə satışda yoxdur. Yəni, zənglərdir bu. Zəng vurdular aşağıdakı nömrəyə. Seyfəddin Əsəd, onlar üçün... Su qiymətlədir, indi qulağıma deyər orada sən, tuanam olan qiymətini deməyə. Tərkibində arı məhsullarıdır, mumiyadır, qoz, fındıq, badam, avokado yağından tutmuş, hər bir şey var. Mən bircə onu deyə bilərəm ki, Samir. İmmuniteti gücləndirir. Mən bircə onu deyə bilərəm. İnsanda cinsi həvəs yaradır. Mən bircə onu... Sonsuzluğu aradan qaldırır. Ama deyəm, bak, o bir mən də deyim də. Mən bak, görürsən, nələ ilk dəfədir görürüm. Mən bircə onu deyə bilərəm ki, bu nə məcundursa. Bu, 15 gündən bir çay qaşığı. Bax, bu, bilirsiniz, mən biraz... Mənzuri gecə gündüz ondan istifadə edirəm. Kökündən düşünüb fikir verən adamam. Bax, bu, gör nə məsələdir sən? 15 gündən bir çay qaşığı. Deməli, bunun effekti nədir? Mənzuri xanım bunu 15 gün eləməyib də, götürüb hər həftə qaşıqlayıb yiyib. Deyirəm, nə olub, nə aydı? Hələ Mənzuri-nə demirəm, Əlikiram Bayramov, deyir Samir, gözlərimə işıq gəlib bunu yiyənlə. Cavad Rəcəbov, Zakir Əliyev, deyir, indiyənə qədər niyə bilməmişəm ki, belə bir məcun var. Bilməyiblər, Zakir müəllim artıq ikinci bankanı yiyir, xəbərin olsun. Birini yiyib qutarıb. Artıq keçib, bir-iki nəfər də var, onlar operatorlarımız mənə deyirlər. Zakir Əliyev bir bankasını yiyib qutarıb. Onu familiyaya ver, bunu da mənə. Bu da nədir deyim sənə? Üzdə sızanaq, yara, kivzə, nə bilim bu şeylər varsa, bu da arusudur kremdə. Bax, sızanağım zadı, yara zadı yox da, ancaq heçim. Üzün gözəldir. Bir alacaq cavanlaşdırsın, da nə köyü şey eləsin. Gözün sən, ay cavati. Sən Allah. Valla. Sənə qurban olum. Düzdür, həyat yoldaşından sonra bir balaca sararıfsa olmuşsan. Yox, yox, ondan sonra mən deyərdim, vabşə gözəlləşib. Gözəlləşib. Niyə kişi buna gün ışığı vermirmiş? Bəmlə görüb, elə bir insan idi. Ay, Samir. Deyir ki... Cığatəl, sən incidib də oradan kişi. Heç. Bəs Cığatəl... Belə incitməyib, amma. Cığatəlin təzə bir çıxışına qulaq asmışam, deyir, məni dedim, döy, elə... O neydi, ay Cığatəl? TikTokda hamı qoyub, day. Onun əvvəlini kəsiblər, sonrasını kəsiblər. Nə dərdi orası? Deyir, dedim, mənə döyür, mənə döyür, xoşuma gəldi. Ay, Samir. TikTokda hamı qoyub paylaşır onu. Gör, o necə kişidir sənə. Gör, o necə kişidir sənə. Döyməyi də qəşəngidir. Onu döyməyi də gözəl idi, mənə. Cığatəlin gözündə də. Səncə, harama vurmuşdu, elə xoşun gəlmişdi. Ay, ki, bilirsən necədir, onu mən əvvəlin kəsiblər, sonrasını kəsiblər. Mən elə istəyirdim ki, o məni döysün, o çıxsın mənim canımdan, o qısqaçlıq, o sevgi. Mən onu demişəm, indi o da ağzımdan o cürə çıxıb götürüb yayıblar.
Ama... Evdekiler sana ne dedi? Hiç ne, ben de anladılar. Ben o rəhmətliyi görmüşüm, çok sakit bir insan. Çok ağır, samballa da mıydı? Birine cevap verir. Ama ağır. Ben ömrümde görmüşüm. Ama sambalıdır yani. Çıxatır, indi getirmez, sonra getirir, aparır. Cadı, sen orada evdekiler ne dedi? Dediler niye deymişsin bunu böyle? Ben de bir de efirde bir şey var idi, o bari de danışmıştım. Ay Allah, onun dayı, anam, rəhmətli, dayı. O söz söhbətdən bezar oldum ki, mən dilim olasam, niyə danışdım? Düz, ondan sonra çıxdım, etiraz elədim saytların çoxuna, aparıcıların çoxuna, o YouTube kanallarına zada. Onu da yazıblar, Cığatel üsyan etdi. Sesimi götürümler. Ağzından çıkan sözün hamısı elə bir çiçek olub. İndi deymişdim. Sen döyməmişdi yaz, rəhmətli, ay Cığatel xanım. Hiç vaxt vurub eləməmişdi, belə parmağı da tutmuyor. Ay Samir, o belə döymür daha adamı. Sözlə döyürdü. Onu döymək idi, o kadın, onu döymək ihtiyaç mı var idi? Qapıdan girəndə bu bərəkətə and olsun. O qapıdan girəndə hamı sinirlə durardı. Qadın elə bir qüvvədir ki, qadın. Mən indi gəlinlərə, cavanlara deyirəm. Deyirəm, ay bala, məsələ orasındadır ki, o hörm, mən onun xəsiyyəti ilə belə olmasaydı, bəlkə də o qədər sevməzdim. Həmişə gözüm üzündə qalardı, görəm, indi nə istəyər, indi nə deyər. Belə, bax, familə də görür, çox sakit durardı. Amma çox ağır xəsiyyəti var idi. Çoxdan, neçə yaşına rəhmətə getdi? 55. 55, nə yaşına idi? Elə də... Böyle baxımlı kişi idi, ay doktor. Elə də özünə baxan adamıydı. Hündür, hündür, böyle bağışlayın məni. Çox gözəl. Bilirsən, o qədər... Darxırsan, cığat edici. Əvvəlcə hiss eləmirdim. Elə bilir, mardasa gələcək. Hələ də gözdürəm. Elə bilir, mardasa gələcək. Hə, bənə, bir də görsən, oturam uşaqlarla. Yazıq uşaqlar da qalıb, əlimdə qalıblar, mənim əlimdə qalıblar. Deyirlər, filan yerə gedir, nə evdə tək qala bilmirəm, qorxuram tək qalmağa. Onlar getdiyi yerdə gedirəm, oturamıram. Bunların danışdığı söhbətə qulaq asamıram. Düz gəlmir, elə onda deyirəm, ay Cəmal, haradasan? Onun söhbət xoş gəlir də sənə. Söhbət eləyirdi ki, rəhmətlik. Bircə kəbi danışırdı ki, elə onun üzünə baxırdım, danışırdı. Qoy, bax, bir cədirəm, balıqı söhbətini. Tezdənin yekunlaşıraq, bir dəqiqə vaxtımız qalır. Bir dəqiqə dedim ki, ay Cəmal, mən də bu həyatda bir gün görmədim. O belə danışardı, elə belə çıxıb, pəncərədən baxdı belə. Bəs sən gün görməyibsənsə, o boyda gün nəyə çıxıb? Hamınıza təşəkkür edirəm, Seyfədin doktor, sizə təşəkkür edirəm. Ümumiyyətcə, dünənki efirimizdə vaxt haradan gəldi, haran getdi, xəbarım olmadı. Bugün də belə oldu. Təşəkkür edirəm Cığatel xanım sizə, Seyfədin doktor sizə təşəkkür edirəm, Famili xanım sizə təşəkkür edirəm, çox maraqlıydınız. Evimə bir rəng qatdınız, bax qonşularım da 100% qulaqlarını diriyiblər bura, qapıya qulaq asırlar. Bu böyür qonşum, burada nə danışırıq hamısını yığışdırır. Nə danışırıq burada, bax indi çörə çıxın, elə bir ki əzbərləyir sözümüzü, divar qonşum elədir. Famili, mən də hamının adından sizə təşəkkür edirəm. Gözəl qonaqlarına, gözəl bir proqram apardın. Allah sizi qorusun, sevdiklərinizi qorusun. Nə gözəl. Nə gözəl. Cığatel xanıma da, Familə xanıma da təşəkkür edirəm. Bizlə əzlərimizə deyirəm, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Mən deyirəm sözü qoşulam, mən samaşaçılarımız. Bilirsiniz ki, verilişimizin təkrar yarışına idi. Təkrar yayımına gecə saat 2-də rahat evdə oturun, baxın. Əgər təkrarən baxmaq istəyirsinizsə, doğrudan qaçırmışsınızsa verilişimizdə hansısa, nə bilim, məqamları. Gecə saat 2 tamamda verilişimizin təkrarı olur hər gün. Sonda Familə xanımla gözəl bir ifa ilə yekunlaşdırırıq. Öz bizə yaxşı baxın.